Düşmən axmaq deyil. Tanıyır, tapır dirikən ömrünü bitirmişləri. Xalq üçün düşməndən daha qorxulu milli simasını itirmişləri. Çin verir onlara. Hələ pul basır, bərkidir satqınlar şəbəkəsini. Birinin döşündən medal da asır, ört bastır edərək qan ləkəsini. Ürəyim qışqırır, ağlım deyir sus. Bu qədər soyğunçu, bu qədər casus, bu qədər qəlbi kar, ürəyi çopur, bunca ikiyüzlü, üçyüzlü, hətta 100 sifət, 1000 sifət varsa həyatda, demək bu dağılmış, dağılmalıdır. Yeni bir cəmiyyət doğulmalıdır. Sanki günəşi doğurlayıblar. Qaranlıq nə qədər qatıdır, sıxdır. Bu çirkab içində təmiz yaşamaq bəlkə də ən böyük qəhrəmanlıqdır. İşlər belə getsə, belə getməsin. Getsə bu gedişi boğacağam mən bütün Azərbaycan övladlarını öz kişi bətnimdən doğacağam mən.